Şəhid uşaqları üçün nəzərdə tutulan növbəti yay istirahət düşərgəsi bu dəfə Qubada təşkil olunub. Şəhid övladları burada peşəkar təlimçilərin təşkil etdiyi Ebru və Mini Survivor təliminə qatılıblar. İntellektual və əyləncəli oyunlarda özlərini sınayan iştirakçılar üçün açıq havada mini futbol yarışı eləcə də hovuzda su idman oyunları da təşkil edilib. Peşəkar psixoloqun yardımına ehtiyacı olan uşaqlara isə Hisslərin Dünyası adlı təlim keçirilib. Qeyd edək ki, layihə Sosial Xidmətlər Agentliyinin sosial sifarişi əsasında Zəfər Şəhid ailələrinə dəstək ictimai birliyi tərəfindən təşkil olunub və düşərgədə ölkəmizin müxtəlif bölgələri üzrə 100-ə də şəhid övladının iştirakı nəzərdə tutulub. Həyəcan daha çox, belə deyim, bunlar emosiyalar, deyirik. İyrənmək. Saz hisslər.